Salam, hörmətli izləyicilər, hər vaxtdan xeyirli olsun. Biləcəri qəsəbəsində, Məlik Aslanovda dayanacaqla ara məsafəsi 350-400 metr olan belə bir evimiz çıxıb satışa. Bura həyətidir, 2 maşınlıq həyəti var, kürsülü evdir, zirzəmisi var. Yeddi daş kürsüdə inşa edilib. Daxil olub evin içərisinə. Təcili çıxıb satışa. Real alıcı olsa qiymətdə endirim olacaq. Bura dəhlizidir. Sağda bu hissədə belə bir proyekt ilə sağ üstü studiya yığılıb. Pəncərəsi də müsəyyətinə baxır. Bura sanitar qovşağıdır, tam təmirli vəziyyətdə. Bura yataq otağının biri. Pəncərələrin də qarşısı açıqdır. Təbii işıqlanması var. Bura ikinci yataq otağı, evin ilkin qiyməti təyin olunub, qısa 2000 manat, real alıcı olsa, endirim olacaq. Əgər sizin də satışdan əmlakınız varsa, bizə müraciət edin, biz qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın, kanalımıza abunə olun ki, yeni evlər satışa çıxandı, xəbəriniz olsun. Sağ olun, bu qədər.